Star Life'da bu həftə. Bu yaxınlarda böyük hadisə. O şit gülüşü ortaya atıbsa, o onun intellektual səviyyəsindən xəbər verir. Böyük-böyük maşınlarda gəzirsənsə, metroda gəzdiyin zamanlar nə tez unutdun? Rüyadan ekskluziv. Sevgilim zəhləm getmiş. Qonşunun gül balasıdır. Mən zəngivi gözləyirəm. Biz üz-üzə gəlirik, mən onları görmürəm sadəcə. Sən kimsən ki? Bəndəniz, əməkdar artist. Az qalır desinlər ki, o kimdir ki? Mənim oğlum da var. Özümə hörmət edirəm. Zaur mənə tort yezdirdi, onun içində qoz var idi. Bax, hiss edirəm, vallahi hiss edirəm, o qoz necə səs telində ilişib, bax buradadır, bax burada.